Mərhum müğənni Aslan Hüseynovun Sevinç adlı qohumu bizimlə sən proqramına telefonla bağlanıb. Bir az xəbər verir ki, o ifaçının qəza zamanı sükan arxasında tək olduğunu bildirib. Anasının 3 mərasimi Bakıda oldu. Dedi ki, 7 mərasimi üçün Gəncəyə gedəcəm. Ehsan paylayıb, səhərə yaxın Bakıya qayıdırmış. Maşında tək olub, Aslan sükan arxasında yatıb. Qəzada adı keçən Məhəmməd Vəliyev avtomobilin sahibidir, amma orada olmayıb. Aslan maşını ondan alıb. Deyirlər ki, təcili yardımda xəstəxanaya çatana kimi dünyasını dəyişib. Biz xəbəri eşidəndə hər yerə zəng etdik, heç yanda adı qeydiyyatda edilməmişdi. Günorta öyrənə bildik ki, avtomobildəki Aslan olub.